Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi faktla, sübutla sizin qarşınızdayam. Mənim bugünkü çıxışım təhsil barəsində. Bizim bərbad, gələcəyimiz yoxdur. 2000 bu koronavirus başlayandan təzə o təhsil nazı var, o ağzına soska verib əmizdirirlər. Emin Əmrəliyev nədir? O gələndən sonra bizim təhsil öldü. Çöktü. Mən bu infaktlarla bəzi şeylərə açıb səsləyirəm ki, bölüşüm, görün mən səhv deyirəm, ya düz deyirəm. Emin Əmrəliyev, mən həmişə deyirdim ki, sən Amerikada Kolumbiya Üniversitesini oxumsan. Azərbaycanda kakain bitməz. Vəssalam, bir daha bunu dedim. Sən təhsil ocağına gələndən sonra təhsilimiz onda üstə bərbad idi. Misir Mərdanov yıxıb sürümüşdü. Ondan sonra gələn o birisi təhsil var. İndi səfirləmişi xarici işlər naziri. Ceyhun Bayramov da nədir? O biraz yıxdı. Sən vapşe prestiyi çöktürdün. Halbuki 65 yaşına çatan müəllimləri tez bazar çıxartdın. Amma özvə lazım olan 70-75-83 yaşında olan müəllimləri saxlamışam. Mən sənə faktla deyəcəm. Mən bu günləri səhv eləmirəmsə Gəncə şəhərindən İlham adında bir vətəndaşın bir çıxışını əzlə-əzlə sizə göstərəcəm. Emin Əmrəliyevdir, Əmrullayevdir, təhsil naziri. Qoy əvvəl bir sənə gözəl şəkilini göstərim. Bizim izləyicilər sənlə bir tanışır. Tanıyırlar, qoy biraz da sənə tanısınlar. Bax, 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 təhsil naziri. Cavan kadrımız, islahatlardan seçilən kadr, təhsili bədbad günə qoyan. Bizim gələcəyimiz çöküb, yoxdur. Bizim bunun 2019-dan bu yana təhsildə olan məktəbə gedən uşaqların axırı necə olacaq Allah bilir. Bu heç, sənlə tanışdıq oldu. Mən indi bir Gəncə sakininin çıxışını qoyacam. Mən Həsənov İlham Musaoğlu 45 ildir Gəncə şəhərində gənc nəslin təlim tərbiyəsi ilə məşğul Həyatımı təhsilə qurban vermişəm. Gəncə təhsilinin ən fədakar mübarizlərindən biri olmuşam. Çoxlu sayda yetirmələrim bugün Azərbaycanda müxtəlif sahələrdə işləyir. Hətta hazır ki, Respublikanın baş prokuroru Kamran Bayramoğlu Əliyevə də dəstəkmişəm. Gəncənin özündə neçə məktəb direktorları, kollej direktorları, mənim şagirdlərim olur. 1981-ci ildə... Mən saxlayıram, indi bura kimi əzləyicilər. Çünki mən birazdan bu kişinin problemi, İlham müəllimin problemini sizə deyəcəm. Deməli, Emin Əmrullayev, bunun 65 yaş var çıxardırsan, yaxşı, Gəncədə... O yaşdan yuxarıda olanları niyə saxlayırsan? Niyə ayrı seçkiliyi sayırsan? Niyə görə Gəncə təhsil şöbəsinin müdürü, əgər çatmaqdırsa, qanunca hamıya famil olunmalıdır da. Gedir deməli, getdi də. Bu kişi sonra niyə əməkdar müəllim, neçə kərə ordenlə alan müəllimi çıxardırsan, qalanlarını amma saxlayırsan? Nədir maddi marağın, Emin Əmrullayev? Nə umursan? Əlbəttə ki, mən indi bu kişinin bir İlham müəllimin axsaqqalın bir çıxışını istəm tapım. Bir dəqiqə üzr istəyirəm. Görəcəksiniz siz indi. 9 nömrəli məktəbin direktoru Valeh müəllim və 5 nömrəli məktəbin direktoru Bəhram müəllim. Mənlə Valeh müəllimi bizim hansı ki siyasi arenada hörmətimiz, nüfuzumuz daha çox olduğuna baxmayaraq ikimizi çıxartdılar, Bəhram müəllimi saxladılar. Hələ bu özə qalsın. Respublikada 100-150-yə yaxın sıravi adi məktəb direktorlarını 70-75-80-85 yaşında olan məktəb direktorlarını saxladılar. Mən məhdələm, bu necə olur? Əgər bu qanundursa, qanun qarşısında hamımızın boynu qıldan nazikdir. Qanundursa, hamımız aid olsun, hamımız çıxaq. Bilək ki, 65 yaşın qanundur, hamımız pensiyaya çıxdıq. Yox, qanun belə deyilsə,
Bu nə deməkdir? Təhsil şöbə müdürləri götürüb təhsil nazirinə yazır ki, filan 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 məktəb direktorlarından müqavilə bağlamağa xahiş edilə münasibət bildirir. Təhsil nazirliyində iki şəxsiyyət var. Onun biri İnsan Resursları Şöbəsinin müdürü Eşqi Bağrovdur. Digəri aparat rəhbəri Muxtar Məmmədov. Hər ikisi naziri aldadırlar. Özlərində xeyir olan... Deməli, əzləyicilər, belə çıxır ki, kimin daydayısı Emin Əmrəliyevə yaxındır, o qalıb işləyə bilər. Bu fakt. Bunu mən demirəm də. Bunu bu axsaqqal deyir. Hə, keçək indi bugünkü gün. Bütün Azərbaycana valına kimi yayılan Novxanı bir nömrəli məktəbin direktoru Taliyə Mirzəyeva. Bax, belə qoyasan. Emin Əmrullayev, sənə belələri lazımdır. 7-ci sinif başı namaz qılan balalar, hicablı olan balalarımızı hicabını çıxardıb yerə atmalıdır, tapdamalıdır, təhqir eləməlidir. Sənə belə məktəb direktorları lazımdır. Qanunla bir illər lazım deyil. Sənə məştəqada, pandemiya dövründə özünə denrajcə eləyən məktəb direktorları lazımdır. Sən şərəfsiz. Mən deyəm, sənə soska lazımdır. Sənə ağzına soska versinlər ki, əməsən. Sən eləm uşaqsan. Uşaq, sən hara təhsil alır. Təhsili bədbəxt günə qoymuşsan. Təhsili pis günə qoymuşsan. Gələcəksən ki, maksud şəxsi qərəzi eləyir. Bu kimdir? Bu qadın kimdir də? Bu Mustafa Fabinəsinə deyəcəm, səhv eləmirəmsə, Mirzəyeva. Buna kim ixtiyar verib ki, o 7-ci sinif balanı öz sizdə təhqir eləsin? Və üstəlik, analarını, valideynlərini, hicablı olan valideynlərə çağırıb, çünki gedin İranda Xomeyniyə dərs keçin də. Ay Emin, ay Dangabaş, ay Manlı Kaşası, hələm indiyənə kimi ağzından qurumayan uşaq. Belə məktəb direktorlarını saxlamaqdansa, elə əməkdar müəllimlər qoy qalıb işləsin. Hələn bu harasıdır. Mənim də uşaqlarım, böyük oğlum, çox üzr istəyirəm hamıdan, 20 nömrəli məktəbdə oxuyur. Deməli, orada bir Gülüstan müəllimə var. Bu da telefonu. Gülüstan müəllimə sinif rəhbəri. Mən ona zəng eləyəndə dedim ki, ayrı seçkili salma uşaqların arasında. Mənə nə cavab versə yaxşıdır, o balaca küçük o müəllimə. Çox üzr istəyirəm, mən müəllimə bizim ikinci anamızdır. Hələ qadınlara Gülüstan kimlərinə küçük lazımdır. Dedim uşaqlar yanında ayrı seçkili salma günə. Bu nə deməkdir? Həftədə bir dəfə rajiyen olur. Hər uşaqdan məktəbdə yox, qırağda 50 manatdan yığıb uşaqlar üçün rajiyenə. Toyuza da gedirlər. Qadda elə şey olar bilməz, sübut eləyin də. Dedim, mən göndərmişəm uşağımı. Hər dəfə demişəm, uşaqlardan dala qalmasın. Mənə qaçıb, mənim sinifim ancaq imkanların, ancaq milyonerlərin sinifidir. Nə istəyirsən? Bunun mənə verdiyi cavaba bax. Əgər sənin 20 nömrəli məktəbin bir ara direktoru, onun səhv eləməmişə qaynanası idi, ya nə üçün qohumu idi, çıxatlar, indi bu günləri təhsilini gətirib qoyublar. Əgər sənin 20 nömrəli məktəbdə, Bakıda qaymaq məktəblər 6-dır, 20 nömrəlidir, bir çox məktəblər var ki, tanınan məktəblərdən biridir. Orada Gülüstan kimi müəllimələr, bax, bu da onun telefonu. Mən durub deyəndə ki, bu nədir beləyə, 2 gündən bir pul yığırlar. Mən Bakıda olanda sökülmüşdüm də, uşaq gəlirdi, pul lazımdır. Bu lazımdır. Mənə cavabında, çünki bizim sinif milyoner balalarının sinifidir də, bilirsiniz, mən neyinə bilərəm ki, onlar özlərinə denrajcəyini edirlər. Buradan bir daha mən 20 nömrəli məktəbin təzə direktorudur, bilmirəm, təzə gəlmişsən, səfirəməmsə, bir onlar da 5-6 aydır, 1 ildir. Həmin o cavan, küçük müəllimlər və deyilən ki, indidən bu varlının balasıdır, bu kasıbın balasıdır, ayrı seçkiliyi salmasın. Bu nə deməkdir ki, valideynlər 50 manatdan atışıb uşaqlara kənar restoranlarda həftədə bir dəfə ad gün olan uşaqlara rajizən edirlər. Bəlkə birininki yoxdur. O biri uşaq niyə pisiləşməlidir? Valideyni dər yoxumdur da pulda. Deyəcək, bunlar gedir. İndidən siz şərəfsiz Gülüstan müəllimələr, indi uşaqların arasında, tələblərin arasında belə ayrı seçkiliyi salırsınız. Mən sənə qayıtdım ki, sənə faktla sübut eləyəcəm, yığışdır. Mənim telefonumu qoydum bloka. İndi o həminə Emin Əmrullayevdə aç burdan kal qulağı eşit. Mənim oğluma birdən təziqlər olar.
sənin o keçəli başını elə günə qoyaram ki, mən yalan danışmıram. Eləcə də İlham kişi Gəncədən bu, həmin bu şikayətçi deyir ki, niyə məni çıxardırlar? Niyə əgər bugünkü gün, bugünkü gün qanun hamı üçündürsə, hamı üçündürsə qoy, hamıya şamil olunsun? Niyə sən? Kimin ki yesi yoxdur çıxardırsan, kim ki sənə yaxındır, biraz pulu var, onu təhsildə saxlayırsan, Emin Əmrullayev, bir daha sənə deyirəm, yığışdır belə hoqqabazlığı, indi o dövrdə öyle kimsə qoxsun, indi kimin şikayəti varsa, hamı açıq aydın öz dərdini deyir. Eləcə də bu, Taliyə Mirzayeva, bunda müəllimə sifəti yoxdur, bunda fahişə sifəti var. Əgər bu ki, körpə balanın başından çıxardır, həmin o hicabı yerə atır, o balamızı təhqir eləyirsə, o balamızda olan 7-ci sinif şagində olan qeyrət səndə ola bilməz. Fahişə, sənin yerin məktəb direktoru ola bilməz. Bildin nə demək istəyirəm? Eləcə indi ağzından soska kaşan dadı əski olmayan Emir Əmrullayev. Bəsdi təhsili sən çöktürdün. Misir Mərdanov o yandan gəldi, vurdu, dağıtdı. Bu yanına bu Ceyhun Bayramov yaxşı vaxtında başını götürdü, qaçdı. Şərəfsiz, bir daha deyirəm, bırak Kolumbiya döyül sənin üçün. Mən hələ gələn çıxışlarımda, 20 nömrəli məktəbdə ki, o müəllimə, dedim, ha, bəsdi belə 3-4 dənə valideyni çıxart efirə dinən ki, yalan deyir. Əgər mən Maksud Mahmudov yalan deyirəmsə, mən çıxıb buradan həmin o küçük dediyim qadından ona müəllim sözü yaraşmaz ki, mənlə şəxsən danışıb, mənlə dəfələrlə telefondan danışıb, demişəm, yığışdır bunu. Məktəb vaxtı hamıya kitablar paylanır, Maksud Mahmudov onun oğluna kitablar paylanmadı, getdi anası, çox üzr istəyirəm izləyicilərdən, getdi, pul göndərdim, 200 man verdi, dəftər kitab aldı. Bu nə deməkdir? Bu nə deməkdir? Emin Əmrullayev. Amerikada, Kolumbiyada oxuyan, Kolumbiya Universitetində oxuyan oğlan. Əlbəttə ki, deyirəm, bura kokain pitmir. Pitsəydi, sən Azərbaycanda təhsil naziri yox. Kolumbiya plantasiyasının gərək direktor olaydın. İndi aç qulağı eşit. Yaş həddi, hamı çıxırsa, hamı çıxmalıdır. Yox, birini saxlayıb, birini çıxardıb, heç kəsin arasında ayrı seçkiliyi salma gələn və belə hicaba təhqir eləyən müəllimlərin yeri Azərbaycan ola bilməz. Necə ki, Məşdağadakı direktor pandemiyada prezidentin qanunu bir yerinə saymayıb, özünə rayicən edirdi ya. Sən Emin Əmrullayev, sən Azərbaycan təhsilini bugünə qoymuşsan. Səni kimi ağzında soska, ağzından kaşanın dadı gedməyənlər uşaqlar nazir postunda oturmamalıdırlar. Sağ olun, izləyicilər. Thank you.